fikr eləyə çıxmışıq bu səhniyə qismət olar biz gedərik Kəbəyə qismət olar biz gedərik Kəbəyə müşkül oldu anlığı qoy səcdiyə Allaha yalvar deginə ya Əli Allaha yalvar deginə ya Əli səndə imam var deginə ya Əli qalxaçı aşkar deginə ya Əli Və gəlişlə həftə kəbə çat verəndi Zikri ölən şəxsə həyat verəndi Əli çətinlikdə nicat verəndi Olana ümid var de ginə ya Əli Olana ümid var de ginə ya Əli Səndə imam var de ginə ya Əli Qalxaçı qaşqar de ginə ya Əli Həsrətinə yollara qoyman ginə Eşqi məhəbbətdə düşüb yan ginə Şəhri Nəcəf səmtinə yollan ginə Ol ona zəvvar de ginə ya Əli Ol ona zəvvar de ginə ya Əli Səndə imam var de ginə ya Əli Qalxası qaşkar de ginə ya Əli Bizə mişələnət demişik şeytan Allah üçün gətirmişik iman Allah üçün gətirmişik iman İstəyirəm qızışdırım meydan İstəyirəm qızışdırım meydanı Ol mənə həmkar deyinə ya Əli Ol mənə həmkar deyinə ya Əli Səndə imam var deyinə ya Əli Qalxası qaşkar deyinə ya Əli O özü verər aşıqa köfsər meyi Bəşərdə ondan olmayıb yüksəyi Həqiqətin bir dənədir mənbəyi Əlini axtar de ginə ya Əli Əlini axtar de ginə ya Əli Səndə imam var de ginə ya Əli Qalxaçı qaşar de ginə ya Əli Şairin təxəyyülü öz fikridir Bəndələrin bağlı olan şükrüdür Var de ginə ya Əli Qalxası qaşkar de ginə ya Əli İsmi gözəlliydi onun azanda İsmi gözəlliydi onun azanda Biz ona aşıq olmuşuq hər anda Biz ona aşıq olmuşuq cahanda Əlinin adına ayə gəlib Quranda Eyləmə inkar de ginə ya Əli Eyləmə inkar de ginə ya Əli Səndə imam var de ginə ya Əli Qalxaçı qaşkar de ginə ya Əli Ən gözəl bir əxlaqı nitqi həlimdir Zalcı deyirlər ki daha qədimdir Zahı qədimdən deyilir qədimdir Harda sual eyləsələr ki kimdir Heydəri kərrar de ginə ya Əli Heydəri kərrar de ginə ya Əli Səndə imam var de ginə ya Əli Qalxaçı qaşkar de ginə ya Əli Adamın xeyirli olsun sonu Gələk adamın xeyirli olsun sonu Geyim mərəm əydimə şeytan donu Geyim mərəm əydimə şeytan donu Necə meysəm eşq ilə çağırıb onu Sən ona oxşar de ginə ya Əli Sən ona oxşar de ginə ya Əli Səndə imam var de ginə ya Əli Qalxası qaşkar de ginə ya Əli Şairin düşünmə kəramı yoxdur Dəşdi məhəbbətdə məqamı yoxdur Utansın o kəs ki imamı yoxdur Ürəklə dindar de ginə ya Əli Ürəklə dindar de ginə ya Əli Səndə imam var de ginə ya Əli Qalxası qaşkar de ginə ya Əli Oldu sana adamların imkanları Nəfsinin üstündə tökər qanları Məhvədə iblislər şeytanları Bir dəfə təkrar de ginə ya Əli Bir dəfə təkrar de ginə ya Əli Səndə imam var de ginə ya Əli Qalxaçı qaşkar de ginə ya Əli Gərək bizim qəlbimiz olsun İslam Həqiqətən lütf ediyəndir Allah Həqiqətən lütf ediyəndir Allah Əşəd mənlə əliyəm vəliyullah Belə ilə iqrar de ginə ya Əli Belə ilə iqrar
Sənə bu sözün ətrini Allah verən Sənə bu sözün ətrini Allah verən Ziyan nədir xeyrini Allah verən Qiyamətdə əcrini Allah verən Göstər ehtibar deyinə ya Əli Göstər ehtibar deyinə ya Əli Məndə dərin olsa əgər birliyi Öyrənər avlərdəki mahirliyi Verdisə Allah sənə şairliyi Yaz ginən əşar deyinə ya Əli Yaz ginən əşar deyinə ya Əli Səndə imam var deyinə ya Əli Qalxası qaşkar deyinə ya Əli Ayə gələn vaxtı müsəlmanlara Çatmadı cahillərə nadallara Xətmi rəsuldan sonra insanlara Əlidir hökümdar deyinə ya Əli Əlidir hökümdar deyinə ya Əli Səndə imam var deyinə ya Əli Qalxası qaşkar deyinə ya Əli Çalış razı olmayasan özündən Çıxma ginən sən Allahın sözündən Çıxma ginən sən Allahın sözündən Əlini sevənlər tanınır üzündən Əlini sevənlər tanınır üzündən Parılda par-par de ginə ya Əli Parılda par-par de ginə ya Əli Səndə imam var de ginə ya Əli Qalxası başkar de ginə ya Əli Ay sevmeyen elini uzaktır bize, tek gözü her vakti dayaktır bize. İsmi karanlıkta sıraktır bize, zulmeti sen yar deginen ya Ali. Zulmeti sen yar deginen ya Ali, sende imam var deginen ya Ali. Kalkası başkar deginen ya Ali. Ey yaxınlaşın hərəminə ehtiramla Feyzə alar sus bu gözəl kəramla Qara çəkilib dönməyibdi imamla Meysəm təmmar deginən ya Əli Meysəm təmmar deginən ya Əli Səndə imam var deginən ya Əli Qalxası qaşar deginən ya Əli Şərb bəladandır sənin məktəbin Elə o səbəbdən də gəlib ürtədin Elə o səbəbdən də gəlib ürtədin Sənə desələr nədir sənin məhzəbin Sən bir ixtiyar deginə yav Əli Sən bir ixtiyar deginə yav Əli Sən də imam var deginə yav Əli Qalxası qaşkar deginə yav Əli Hə əlini meysən eləyib yad deyib Dağda düşən vaxt elədir an deyib Səlman Əbuzər həm iqdad deyib Həm deyib əmmar deginə yav Əli Həm deyib əmmar deginə yav Əli Səndə imam var deginə yav Əli Qalxası qaşkar deginə yav Əli Əhli beytdir bizə qüvvət verir Bav bələ bav izdi şəfaət verir Yav əl möminlərə zinət verir Şeytan olur kar deginə yav